Aa, bu hala arasıdır dostlar. Evzi Seyit Cahan yeni şiir yazıb. Bəli. Evzi Seyit Cahan yeni şiir yazıb. Adı da bilirsiniz nədir? Ölmə ginən yazıqsan sən. Ginən də var sözü. Ölmə ginən, bəli. Ölmə ginən yazıqsan sən. Sənə yox, sənə yox. Yazığım dəlim. Göz açandan o insan ki sevilmişdir, seçilmişdir. Alışmışdır sevgiyə. Sevgiylə yoğrulmuşdur, yanmışdır. Mışdırmışdır. Öpüşmüşdür sevgiylə. Boğuşmuşdur onun ilə doğulmuşdur. Kimlə boğuş? Təzədəndən doğulmuşdur, təzədəndən. Hər sevənə doğulursan, ölürsən, yenisindən, yenisindən, yiyəsindən, sevginin özü... Şəbnəm Xeyrulladan zir istəyirəm, bizdə ən yaxşı şeiri oxuyun. Sevginin öz yiyəsi var, ay yazı, kisəsi var, küzəsi var, nizəsi var, qalxanı var, yatanı var, duranı var. Bu yaxşıdır. Hamısı bir sevginindir, sevgimindir, sevgilimindir. Hər dəqiqə hər anımı mənimdir, mənimdir. Arda olsam, gələcək o qismət olsa görəcək, görərsən sən. Baxarsan sən, görərsən sən. Bax, gör, doyunca gör. Mənimdir o, bilirsən sən, mənimsən sən. Saxlayaq da, Arda gəl. Arda gəl. Yox, qalsın. Arda yaxşı qutamış. Çox sağ ol, sağ ol. Nəsini dərə bilmiş? Mən indi bildim ki, o gəlmişsiniz sözü, xoş gəlmişsiniz, haradan gəlib? Ölmədən. Mən orada... Ölmədən yazıqsan sən. Hələ mən şeyin əvvəlini oxumadım. Oxuyum ya yox. Ezi xanımın əlbəttə keçkəsi axşı oxuyabini. Sevgi cəsarət istər görərsən sən. Harada asam gələrsən sən, qismət olsa görərsən sən, həsrətimdən ölərsən sən. Ölmə ginən, yazıqsan sən, sən yazıqsan, yazıqsan, sevən çox, sevilən yox, sevilən çox, sevən yox. Ələtini sevdi, çıxardım. Sən da nisan, nisan, pranisan, pranisan, ötəsən, nisan, ötə nisan. Statın sonu. Yazığım bəlim. Sevilən xoşbəxtdir, sevən yox, ölən yox, ürəymə ox. Sənə yox, sənə yox, yazığım bəlim. Göz açandan o insan ki sevilmişdir, seçilmişdir, alışmışdır. Bu özət idi. Çox sağ olun Elzi xanım. Allah sizin canınızı sağ eləsin, valla. Əllərinizə sağlıq, tez-tez belə şeylər yazın. Bir adla oxusaydınız, valide olmasın bir adla.